Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Yeni bir mənzilimiz çıxdı satışa Xırdalan şəhərində, Xırdalanın tam mərkəzində. Yeni tikili binadır. 6 mərtəbəli mənzilimiz orta mərtəbədə yerləşir. Qonaq otağından təqdimata başladıq. Kupçalıdır. Dövlət ipotekasına yararlı bir mənzildir. Mənzilin ümumi sahəsi 52 kvadratdan ibarətdir. Mənzildə bütün kameralar mövcuddur. Binanın lifti, geniş həyət bazası, hər bir şəraiti var. Qonaq otağından mətbəxə belə bir keçid var. Mətbəx mebeli qurmaq üçün əlverişli bir sahə var. Bura mənzilimizin eyvanıdır. Mənzildə istilik sistemi kombidir. Kombi seti eyvanda yığılmışdır. Baxın, müasir formada təmir edilmiş bir mənzildir. Hündürlük, tavan hündürlüyü 3 metr 15 santıdır. Bura mənzilimizin giriş hissəsidir. Sanitar qovşağını təqdim edim sizlərə. Tam təchizatlıdır. Duş kabineti üçün yer nəzərdə alınıb. Bura isə mənzilimizin yataq otağıdır. İki otağa düzəlmə bir mənzildir. Mənzil haqqında ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Videonuzu bəyənin, rəylərinizi yazın. Qiymətli açıqlama bölməsində qeyd edəcəyik. Bu günlük bu qədər. Sağ olun. Yeni çəkilişlərdə görüşənə qədər.